Artık mektebe fotoğraf gelirdi. Şekil çektirmeye. İmkan olur damlaya vermeye o pulu yani. Hmm. Ben uşağlı şekillerim yoktu demiyorlar ki. Yoktu şu an. Mektep şekillerim yoktu benim. Bu şekli biz kim teklif eledi çektirmeye? Anam dedi ki, ay bala sen akı bir şekil olma. Bakıya gelip gidiyorsun sen. Apardı beni atölyelerine. Teze Bazar taraftaydı. Bu indiki Teze Bazar'da Semet Vurgun. Orada bir atölye meyle. Onu da bilmiyordum. Poz vermeyi lazımdı. Neyse eləmək. Onda yokuydu axı. Sade. Elə mənəcə oturtdular. Dilerim belə koy. Ama gözlerde o kədər var imiş burada da. Bax Nadir bəy. Bugün 10 yaşlı deyək. Bu Nadirə baxırsınız. Bu uşaq vardı 10 yaşında. O uşağın arzuları həyata keçib. Demək olar ki, hə, bəziləri keçibdir, amma tamı keçməyib. Keçib, çoxsu keçib. Nə arzulurdu bu nadir? Doğrudan da. Məqsədi nə idi bu nadir? Sizin nailiyyətləriniz, sizin böyük nailiyyətlərinizdir həyat boyu, siz çox şeyə nail olmuşsunuz. Mən çox əziyyət çək görən uşaq olmuşum, mən ata qayğısı görməmişəm. Ata çörəyi yeməmişəm də, yəni nə mənada. Talih ilə gətirdi ki, biz anamız böyüktü də bizi. Ona görə atamı çox xatırlamıram. Atamın yadımda bir şey qalmayıb. Acıq o qalıb ki, məni o gətirdi. Xırdalanda o vaxt Dampiyonere gətirdi. Şahid Əbdülkərimovun kollektivinə. Çox da görmədi. Axı 83-ün, 82-də gətirdi məni. 83-ün yanvarında artıq dünyasını dəyişdi deyə. O çox şeyləri görmədi. Artıq bütün yük düşdü bir qadının. Bir savadsız da indi belə o vaxtın. Təhsilsiz. Təhsilsiz bir qadının. Hayat ona elə bir ki, yükü özü də belə cavan qalmış da, dul qadın da, dul qadın qaldı. O, hansı işə gedim ki, bu 6 uşaq azdır öyle. Siz indi desin, indi 2 uşağı cəmat saxlaya bilmir ki, problemdir, hə. 6 uşağı çatdır oxumağa onların. Olub ki, biz məktəbdə bacılarım gözləyib ki, o gəlsin məktəbdə, bunun paltanı giyinib, o birisi geçsin. Çatdırmırdı, yəni o vaxt analar belə idi, analar demirdi ki, üzr istəyirəm, indi bəzi qadınlar var, deyir ki, mən uşağımın xatirinə o yola düşdüm hansısa. Bəs bizim analar niyə düşmədi o yola görəsən? Başa düşürsünüzmü? O vaxt daha çətin idi, indi çox asanlaşıb bir çox şeylə. Nə pampers yox idi, nə heç nə yox idi, məsəl üçün. Hər şey əllə idi, nə paltar yuyanımız var idi, nə qab yuyanımız var idi, nə toz soranımız var idi. Başa düşürsünüz? Bax, o cür analar, fədakar analar... İradəli analar, əsil analar var idi, nənka yox idi, nənka indi uşaq olan ki, nənkaya verir məsəl üçün. Bax, Nadir bəy, bu Nadir var ya, əzab çəkən anasını görən Nadir, o böyüyəndə anasını o əziyyətləri unutdura bildi, fürsət oldu. Yox, çatdırmadım ki, heç, çatdırmadım. Çünki mən hələ təzə-təzə əlim çörəyi çatırdı, mən artıq anamın dünyası dəyişdi, amma... Bütün evlatlarını mənə tapışırdı, getdi. Baxmayaraq ki, mən evin 5-ci, 6-cısı idim. Dedi ki, sən güclüsən. Sən... Öhdəsindən. Hə, gələcəksən öhdəsindən. Pis olun. Allah, öhdəsə deyirəm. Qardaşım var, onun yanındayım. Bilir, o... Zavur görübdü. Mən şəxsən də gördüm. Bacım var, hətta bacım uşaq, hətta bacım dünyasını dəyişəndə son günündə dedi yetimlərimi sənə tapışıram, gedirəm. Yəni, hamı mənə tapışıra gedirlər. Evi belimində olan yükün... Şükür Allah ki, Allah o yükü mənə daşımağa güc verir, ruzu verir. Çox şükür. Hə, yəni, hamıya demirəm, biraz da olsa çatdırıram. Çünki ayın axır gələndə, məsəl üçün, bayramlar olur, deyirəm ki, biraz... Kartda pul qalmır o dəqiqə. Onu çalışıram ki, dağıdım da. Yəni, nə mənim də yaxşı bir... Təkcə o deyir, bizə İnstagrama da yazan insanlar var, ehtiyaclı insanlar var. Elə bilirlər, biz milyonçularıq da, milyardçılarıq. Elə həvayı buradan haradasa gəlir. İstəyirəm, heç kimi ürəyin qırmayım, bacardığımı eləyim yəni. Mən də hamıya kömək eləyə bilmərəm. Amma ürəyimlə bacarmıram, insanıq da biz. O dedim, axı, bizim ölkəmizdə azan səsi gəlirsə, bu ürək... O azanla düz olmalıdır da. Nadir bəy, sizin nə qədər çox həssas bir insan olduğunuzu, duyğusal olduğunuzu biz də, sizi sevənlər də, hətta sevməyənlər belə də bilirlər.